Tam mərkəzdə, Xırdalan şəhərində, KFC, McDonald's, 2 və 9 saylı məktəb, Təzə bazarın tam yaxınlığında, yeni tikili 10 mərtəbəli binanın 6-cı mərtəbəsində. Ümumi sahə 46 kvadrat təşkil edir, əziz dostlar. Kopçalı iki otağa düzəlmə mənzilimiz satışa çıxıb. Modern üslubunda təmir olunub, çox zövqlə təmir olunub, dəyərli dostlar. Tavanın da hündürlüyü yaxşıdır. Bura qonaq otağıdır. Mənzil bəzi əşyalı satılır. Təqdimatda görəcəksiniz hansı əşyaları nəzərdə tuturam. Əsas qapıdan giriş isə belə bir dəhliz. Keramika metlo hissələr təbii ki, isti döşəmədir, əziz dostlar. Burada mətbəx hissəsi düzəldilib. Alıb rahatlıqla 400-450 manata kirayə verə bilərsiniz. Ümumi sanuzeli aksesuarlarla təchiz olunub, duş kabini üçün yer ayrılıb. Burada isə yataq otağı, yataq mebeli ilə təchiz olunub. Buradan da eyvana çıxış var. Geniş ölçüdə eyvanı var, əziz dostlar. Təzə bazarın tam yaxınlığında KFC, McDonald's, 2 və 9 saylı məktəb. Qiyməti qeyd edəcəm, dəyərli dostlar. Videonun yazı bölməsində. Real alıcıya endirim nəzərdə tutulub. Kupçalıdır. Kupça əldədir. Qeydiyyatda da heç kim yoxdur. Bugünlük bu qədər.